Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Yenidən STV-nin efirindən sizinlə görüşə gəlmişik. Dünyada baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Xoş gördük, dəyərli izləyicilər. Mən də sizi salamlayıram və keçid alıram xəbərlərimizə. Kitablarda müntəzəm idman sayəsində daha yaxşı görünə biləcəyimiz, özümüzü daha yaxşı hiss edəcəyimiz və daha uzun ömürlü olacağımız yazılır. Reallıq isə başqadır. Bir çoxumuz özümüzdə bu həvəsi tapmaqda çətinlik çəkirik. Məqsəd daha əzimli başlasaq da, bir neçə həftə sonra məqsədimizin sehirli şəkildə ərşə çəkildiyini görə bilirik. Sağlam vücuda sahib olmağın asan yolu olmasa da, elm adamları bunun orqanizm üçün çox vacib olduğunu deyirlər. Əzələ, insulin və qan şəkərini tənzimləyərək ikinci dərəcəli diabetlə mübarizə aparmağa kömək edir. Ümumi ürək damar sağlamlığını yaxşılaşdırır və xərçəng riskini azaldır. Araşdırmalar göstərib ki, müntəzəm müqavimət təlimləri hərəkətliliyi artırır və aşağı bel ağrısı və osteoporoz kimi problemləri aradan qaldırır. Maraqlı xəbəri ilə təşəkkür edirik Günay, hər halda tamaşaçılarımız üçün faydalı məlumat oldu. Davam edirik növbəti xəbərimizlə Malavi'da mart ayında yayılmağa başlayan vəba epidemiyasından son 24 saatda 12 nəfər ölüb, 626 yeni yoluxma faktı qeyd alınıb. Təxminən 20 milyon əhalisi olan ölkədə həyatını itirənlərin ümumi sayı 1002-yə, yoluxanların sayı isə 29.995-ə yüksəlib. Səhiyyə naziri Kumbiza Kandodo Çipondo xalqa gigiyena qaydalarına riayət etmələri və təmiz sudan istifadə etmələri ilə əlaqədar çağırış edib. Vəbaya yoluxmuş şəxsdə ishal, qusma, əzələ, spazma kimi simptomlar müşahidə olunur. Qlobal səhiyyə qurumlarının və hökumətlərin gördükləri tədbirlər nəticəsində illərdir ki, azalan vəba epidemiyası iqlim dəyişikliyi, yoxsulluq və münaqişələr səbəbindən yenidən yayılmağa başlayıb. Əfsuslar olsun deyirik və növbəti xəbərimizə keçid alırıq. Sivasda pişiklərdən qan nümunələrini sürətli test dəstləri ilə qruplara ayıran baytar həkim İbrahim Özmən fövqəladə hallara qarşı onlayn qan bankı yaradıb. Şəhər mərkəzindəki klinikasında təxminən 12 ildir pişiklərdə görülən xəstəliklərin müalicəsi ilə məşğul olan həkim fövqəladə hallarda uyğun qan ehtiyacını tez bir zamanda qarşılamaq üçün onlayn məlumat bazası yaratmaq üçün layihə hazırlayıb. O klinikaya gətirilən və qan qrupları sürətli test dəstləri ilə təyin olunan 100-ə yaxın pişik məlumatlarını onlayn qan bankına yerləşdirib. Pişiklərin yaşı, cinsi, çəkisi və peyvənd vəziyyəti ilə yanaşı qan qruplarını da sistemə daxil edən Özmən, heyvanlar üçün Milli Qan Bankının olmamasını ciddi çatışmazlıq kimi qiymətləndirib və ev heyvanlarının qan qrupunun təyinində daha çox çarpaz uyğunlaşma adlanan üsuldan istifadə edildiyini deyən baytar həkim, yeni üsulla müvafiq qan qrupunun 5-10 dəqiqə ərzində tapılacağını deyib. Təşəkkür edirik, davam edirik növbəti xəbərimizlə. Misirdə kral məzarlarının yerləşdiyi tarixi Saqqara bölgəsində aparılan arxeoloji tədqiqatlar zamanı 5-ci və 6-cı Fironlar sülaləsinə aid mumiya, 9 heykəl və bəzi qiymətli əşyalar tapılıb. Misir arxeoloqu Qədim Əsərlər Naziri Zahi Havas bildirib ki, qazıntılar zamanı 4300 yaşı olduğu təxmin edilən mumiya, 9 heykəl və bəzi qiymətli əşyalar aşkarlanıb. Havas tapılan əsərlərin 5-ci Fironlar sülaləsi və 6-cı Fironlar sülaləsinə aid olduğunu deyib. Havas qeyd edib ki, sözü gedən heykəllər əhəng daşından hazırlanıb və üzərində heç bir yazı olmadığı üçün kimə aid olduqlarını müəyyən edə bilməyiblər. O, tapılan mumiya ilə bağlı, tapılan mumiya kişiyə məxsusdur. Onun adı Heka Şipsdir. Bu tabut 4300 ildə açılmayıb. Bu, kral mumiyaları xaric olmaqla indiyənə qədər tapdığımız ən qədim mumiyadır, deyə bildirib. Yeni doğulan körpələri su ilə qidalandırmaq ölümcül nəticələrə səbəb ola bilər. Araşdırmalara görə uşaqlara su vermək böyük risk daşıyır. Körpələr tərəfindən istifadə edilən su, su zəhərlənməsinə də səbəb olur. Bu da uşağın krizə girməsinə, hətta ölümünə belə gətirib çıxara bilər. Körpələrə ən azı 6 ay ana südü verilməlidir. 6 aydan sonra bir udqunluq su vermək güvənli qəbul edilir. Yeni tədqiqatlara əsasən, körpələr 1 yaşına qədər su olmadan yaşaya bilər. Körpələrdə su ehtiyacını ana və ya inək südü qarşılayır. Ana südünün tərkibində protein, vitamin, mineral, karbohidrat və yağ kimi ehtiyac duyulan qida maddələri var. Qısa müddətdə çox su verildiyində su zəhərlənməsi yaşana bilər. Böyüklər susuzluğu nəzarət altına ala bilərlər, ancaq bu körpələrə xas bir xüsusiyyət deyil əlbəttə ki, bu səbəbdən su zəhərlənməsi ölümlə nəticələnə bilər.
maraqlı xəbər idi Günay, hər halda tamaşaçılarımız üçün də faydalı oldu. Davam edirik növbəti xəbərimizlə. Kanadanın Britaniya Kolumbiyası adlı qədim yaşayış məskənində qəbirləri axtaran komanda uşaq qəbirləri ola biləcək daha 66 qəbrə rast gəlib. Araşdırma zamanı uşaqlara qarşı cinayətlərin qalıqları tapılıb. Sağ qalanlarla aparılan müsahibələr və arxiv qeydlərinə əsasən müəyyən edilib ki, Katolik məktəbinin bağçasında cinsi təcavüz nəticəsində dünyaya gələn körpələr məktəb daxilində və xaricində yandırılaraq öldürülüblər. Növbəti addım hazırda araşdırma aparılan ərazilərdə təxminən 159 işarəsiz məzardan potensial cəsədlərin çıxarılması olacaq. Yanvarın 18-də Kanadanın Ontario şəhərində köhnə internat məktəbinin yerində məzar sayılan 171 yeni yer müəyyən edilib və bunların məktəbdə qalan uşaqların məzarları ola biləcəyi bildirilib. Birincisi, 1840-cı ildə Kanada hökuməti adından Katolik kilsəsi tərəfindən açılan, sonuncusu isə 1997-ci ildə bağlanan internat kilsə məktəbləri 150 mindən çox yerli uşağın zorla ailələrindən alındığı yerlər kimi tarixə düşüb. Təşəkkür edirəm Aynur, hər halda maraqlı faktlar idi. Növbəti xəbərimiz nədən bəhs edir? Dünyada COVID-19-dan ölənlərin sayı son bir ayda 13% artıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının ekspertlərinin koronavirus epidemiyası ilə, daha doğrusu pandemiyası ilə bağlı hesabatında diqqətə çatdırılıb. Məlumata görə, dekabrın 26-dan yanvarın 22-sinə qədər dünyada 11 milyon koronavirusa yoluxma halı və COVID-19-dan 55 min ölüm halı qeydə alınıb. Əvvəlki 28 günlük dövrlə müqayisədə sübut olunmuş yoluxmaların sayı 25% azalsa da, ölüm nisbəti 13% artıb. Ən son məlumatlara görə, pandemiya başlayandan bugünə kimi dünyada 664 milyondan çox koronavirusa yoluxma halı qeydə alınıb. Virusdan 6,7 milyon xəstə dünyasını dəyişib.